Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Acınoğurda ərəb turistlərin ov macəralarına aid açıqlama verib. Nazirliyin departament direktoru Hikmət Əlizadə verdiyi açıqlamada deyib ki, ölkəyə turistlərin gəlməsi, onların hərəkəti və icazələrin verilməsi Nazirliyin səlahiyyətləri xaricindədir. Nazirlik nümayəndəsi deyib ki, Acınoğur 2017-ci ildə yerli bir vətəndaşa icarəyə verilib. Ərazinin ümumi sahəsi 372 hektardır. İcarədar isə həmin ərazini xarici qonaqların istifadəsinə verib, belə ki, o xaricdən qonaqları dəvət edir və onların orada istirahət etməsini təmin edir. Daha sonra Hikmət Əlizadə əlavə edib ki, sosial şəbəkələrdə əvvəlki illərə məxsus olan, hətta ərazisini müəyyən etmək mümkün olmayan bir sıra foto və videolar paylaşılıb. İddia olunur ki, bunlar hamısı həmin ərazidə baş verib. Hazırda quşların miqrasiya dövrü bitib, buna görə də ölkədə quşların sayda azdır. Amma bəzi faktlar təsdiqini tapıb. Bununla bağlı, Nazirlik tərəfindən iki ərəb turist ovçuluq haqqında qanunvericiliyin pozulmasına görə təqribən 4000 manat civarında cərmələnib. Ümumiyyətlə, yasaqlıq ərazisində onların hərəkətini məhdudlaşdırmaq üçün müvafiq tədbirlər görülüb. Ərazidə müxtəlif yerlərdə postlar qurulub, araşdırmalar isə davam etdirilir, deyə Nazirlik nümayəndəsi bildirir. Lakin ərəb turistlərdən biri olduğu iddia olan şəxs bir başqa açıqlama verib. O deyib ki, onlar artıq 10 ilə yaxındır ki, Azərbaycana məhz ov etmək üçün gəlirlər. Ekologiya Nazirliyi isə ov icazəsindən ötürü onlardan qeyri-rəsmi adam başına 2500 dollar alır. Turist daha sonra əlavə edib ki, Azərbaycana gətirdikləri şahin quşlarının hər biri üçün isə əlavə 500 dollar ödəyirlər. Hər şey isə onların nəzarət altında olur. Daha sonra turist deyib ki, insanlar milliyyətinə görə günahlandırılmamalıdırlar. Dünən Türkiyə mətbuatı Türkiyədə azərbaycanlı iş adamının özünü güllələməsi barədə xəbər yaydı. Məlum olub ki, həmin şəxs Rövnək Abdullayevın dayısı oğlu Nihat Əliyevdir. O, Sokarda satış direktoru vəzifəsini tutur. Bu barədə məlumatı isə Azərbaycan 24 saytı yayıb. Nihat Əliyev güllə yarasını dünən yerli vaxtla saat 23:00-da Beşiktaş səmtindəki lüks otellərin birində alıb. Onu xəstəxanaya çatırsalar da həyatını xilas etmək mümkün olmayıb. Hadisənin necə baş verdiyi haqda isə ziddiyyətli xəbərlər yayılıb. Bəzi məlumatlara görə Nihat Əliyev tapançadan başına atəş açaraq intihar edib. Başqa bir xəbərə görə isə mərhum silahı təmizləmək istəyərkən ehtiyatsızlıqdan güllə başına dəyib. Hətta onun oteldən çıxarkən naməlum şəxslər tərəfindən güllələndiyi də deyilir. Nihat Əliyev Sokardakı fəaliyyətinə görə hər kəsə yaxşı tanış olan Anar Əliyevin qardaşı, Rövnək Abdullayevin dayısı Nüsrət Əliyevin oğludur. Nüsrət Əliyev də neft emalı zavodunda qaz sektorunun müdürüdür. Anar Əliyevin qardaşlarından digəri Bədəl Əliyev Sokar İnformasiya Texnologiyaları Departamentində satın almalar üzrə menecer vəzifəsində çalışır. Bir neçə gün bundan öncə ABŞ-ın Ohio ştatında yaşayan Kələntərovlar ailəsi barəsində sizə xəbər vermişdik. Belə ki, onlar saxta əkinçilik müəssisələri yaratmaqda və bunun üçün dövlətdən 7,4 milyon dollar kredit almaqda ittiham olunurdular. Yayılan xəbərlərdən sonra ailənin üzvlərindən biri Zaur Kələntərli ittihamlara cavab verib. O, özünün Facebook hesabında bunları yazıb. Stat, Allaha şükür, həm Kaliforniyada, həm də Ohio ştatındakı bütün şirkətlərimiz fəaliyyət göstərir. Təsərrüfat layihələri və ev alqı-satqısı davam edir. Mən isə sağ-salamatam və azadlıqdayam, odur ki, qulluğunuzdayam. Statın sonu. Xatırladaq ki, sözü gedən ittiham çərçivəsində ailənin iki üzvü Aydın Kələntərov və Günay Kələntərli yanvarın 25-də Kaliforniyada həbs olunublar. Onlar bank və teleqraf xidməti ilə əlbir olaraq fırıldaqçılıq etməkdə günahlandırılırlar.
Cari ilin aprelin ikisində Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə görüşəcək bu barədə məlumatı Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova briefingdə deyib. O deyib ki, MDB Xarici İşlər Nazirləri Şurası çərçivəsində baş verə biləcək görüşlər arasında Rusiya Xarici İşlər Nazirliyi rəhbərinin Azərbaycan və Ermənistandan olan həmkarları ilə danışıqlar aparması planlaşdırılır. Misirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, sürətlə hərəkət edən iki qatar toqquşub. Hadisə nəticəsində 32 nəfər həyatını itirib, 66 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Türkiyədə vaksinasiya prosesi may-iyun aylarında başa çatacaq. Bu barədə məlumatı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan jurnalistlərin sualına cavab verərkən deyib. O deyib ki, vaksinasiya prosesinin may-iyun aylarında başa çatacağını təxmin edir. Stat, düşünürük ki, may-iyun aylarında bu proses bitsin və yay fəslinə daha rahat girmiş olaq. Statın sonu. Bəs Azərbaycanda son peyvəndlənmə statistikası necədir? Belə ki, martın 25-inə olan məlumata görə Azərbaycanda koronavirus infeksiyasına qarşı 19.427 nəfər vaksinasiya olunub. İndiyədək isə 510.420 nəfər peyvəndlənmə prosesində iştirak edib. Vaksinasiya Respublikamızın bütün rayonlarında həyata keçirilir. Bu arada PFSR 12-15 yaşlı uşaqlar üçün yeni növ koronavirus əleyhinə vaksinin növbəti tədris ili başlayana dək hazırlayacaqlarını deyib. Şirkətin vitse-prezidenti William Garber deyir ki, hazırda ABŞ-da peyvəndlənmə prosesi 16 yaşdan yuxarı insanlar üzərində aparılır. Keçən həftədən isə artıq 11 yaşa qədər uşaqlar üzərində tətbiq olunub. Hazırda kliniki sınaqlar həyata keçirilir. Artıq 12-15 yaş arasında olan 2259 yeniyetmədə vaksinin tətbiqi dəyərləndirilib və yaxın vaxtlarda effektivlik və təhlükəsizliklə bağlı məlumatlar ictimaiyyətə veriləcək. İran İsrailə məxsus gəmini raketlə vurub. Hadisə Ərəbistan dənizində baş verib. Tanzaniyadan Hindistana yüklərlə gedən konteyner gəmi səhər saatlarında İran hərbiçiləri tərəfindən raketlə vurulub. Gəmi İsrailin XT Management şirkətinə məxsus olub. Şirkətin rəhbəri Udi Angel baş verən hadisədən xəbərdar olduğunu bildirib. Zədələnmiş gəmi planlaşdırılan marşrut üzrə davam edib və Hindistanda təmir ediləcəyi deyilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.